Salam. Uzun müddətdir nofap edirəm. Əvvəl hər şey yaxşı gedirdi, enerjim yerində idi, özümə güvənim artmışdı, fokusum da yüksək idi. Amma son vaxtlar bir qəribəlik hiss edirəm. İstəklərim güclənib. Hətta deyərdim ki, əvvəllər olduğundan daha çox. İstər-istəməz beynim bir tərəfə çəkilir, sanki hər şey ikinci plana keçib. Nə işə, nə dərsə, nə də başqa işlərə fokuslana bilirəm. Bütün diqqətim bir nöqtəyə cəmləşir, boşalmağa. Bu vəziyyətlə necə başa çıxacağımı bilmirəm. Amma sonra düşündüm, bu sadəcə ehtiras deyil. Bu, bədənimin əvvəlki vərdişə qayıtmaq üçün etdiyi dirənişdir. Çünki uzun müddət bu vərdişdən uzaq durdum və indi bədənim bununla geri qayıtmağa çalışır. Amma mən buna uymamalıyam. Mən bu yola niyə başladığımı unutmamalıyam. Bu his məni zəiflətdiyimi düşünməliyəm, amma əslində bu bir sınaqdır, bir mərhələdir. İndi qarşılaşdığım çətinlik mənim inkişafımın bir parçasıdır. Bu his keçəcək, mən bunu bilirəm. Çünki artıq bir dəfə bunu keçmişəm. Hər bir çətinlik mənim gücümə daha çox qatqı təmin edir. Mən bu yolda davam etməliyəm. Bu çətin anlar keçicidir. İndi sadəcə bu hissə qalib gəlməliyəm. Və bunu etmək üçün möhkəm iradə və özümə inam lazımdır. Bu mübarizə məni daha güclü edəcək, çünki mən seçmişəm. Bu yoldan dönmək yox, irəliləmək lazımdır.